söhbətimizi davam elətdirək. Bayaq Səmayə xanım bizim Aysel Əlizadənin anası söylədi ki, mən nəvələrimdən ən son beşiyini çox istəyirəm də. İndi bilmirəm, övladlar arasında bunu ayırmaq olurmu ki? Məsələn, bilirəm ki, bacı biraz böyüdü də Aysel'dən. Böyük bacını daha çox sevirsiniz, yoxsa Aysel xanımı daha çox sevirsiniz? Yox, hər ikisini elə eyni. Nə işlə məşğuldur böyük qızınız? Böyük qızım hüquq qurtarıb, vəkil. Çalışır vəkil kimi? İndi hal-hazırda indi uşaq ona görə. Bu da ki, belə də bu səhətlər. Gördüyünüz kimi. Gördüyünüz kimi. Bu da ki, belə də. Ayrı, tamamilə ayrı-ayrı sahələr. Aysel düzünü denən mama testiz deyir, nə oldu, nə vaxt tərpənirsən? Belə suallar adətən... Artıq evdə o mövzuya... Qadağa qoymursan. Hə, demişəm ki, istəmirəm. Yəni, bunu deməklə olmurdu. O qismətdir, nə qismət olsun. Yəni, istəmirəm deyil. Yox, təbii ki, istəyirəm. Amma onun öz vaxtı zamanı var. Yəni, xeyirlisi olsun əsas odur. Gec olsun, tez olsun, fərq etmir, amma xeyirlisi olsun. Aysel gözəl xanımdır. Çox sağ. İllərdir tanırıq Aysel'i yeni uzun vaxtından. Ürəyi çox gözəldir, təmizdir, valla. Allah xoşbəxt eləsin. Bilirəm, sizin də bir dostluğunuz var, bağlılığınız var. Bəli, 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 bəli. Biz siz necədir? Ümumiyyətcə, Aysel'dir mənəm, digər uşaqlar var ki, biz hamımız təhsilli olsaq da, çətin yollar keçsək də, yox, biz hamımız ATV-də layihə işləkçilər olmuşuq. Aysel yeni oldu zaman, xalqımızda. Hamımız əziyyət çəkmişik. Allah Aysel'də xoşbəxt eləsin, çox yaxşı qızdır. Ürək təmizdir, saxdır, əsas budur.